Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Meyxanaçar Ağa Kərimin oğlu Kamil Novruzov şairə Nazilə Səfərlinin onların ünvanlarına səsləndirdiyi iddialara cavab verib. Məsələ ilə bağlı məlumat verən Kamil Novruzov Nazilə Səfərlinin onlara şər böhtan atdığını bildirib. Bizim bir dənə evimiz var, o da hal-hazırda yaşadığımız evdir. Əvvəllər torpaq sahəsi satmışıq, bəli. Ondan gələn gəliri də, pulu da atamın müalicəsi üçün xərcləmişik. Daha sonra isə atamın müalicəsini Heydər Əliyev fondu öz üzərinə götürüb. Həmin gündən də atamı nəzarətdə saxlayırlar. Nazilə Səfərli ilə əvvəllər də tanışlığımız olmayıb. Bu qadın bu məlumatları hardan alır, bizdən nə istəyir? Nazilə Səfərlinin danışdığı sözləri vicdanlı insan danışmaz deyə bildirib.